Salam əziz müəllimlər, bugün biz sizinlə əməliyyat öncəsindən danışacağıq. Əməliyyat öncəsi 2-7 yaş dövrünü əhatə edir. Bu yaş dövründə uşaqların dili sürətlə inkişaf edir. Sözlərdən, şəkillərdən, simvollardan istifadə edərək özlərini ifadə etməyə çalışırlar. Və əsas xüsusiyyətlərdən biri də egosentrik düşüncədir. Egosentrik düşüncə dedikdə uşağın dünyanın öz ətrafında döndüyünü fikirləşməsidir. Məsələn, uşağın valideynləri ayrılsa, fikirləşəcək ki, mən yaramazlıq etdiyim üçün mənim valideynim ayrıldı. Yaxud qonşular köçsə fikirləşəcək ki, mən səs-küy saldım, yaramazlıq elədim, ona görə qonşular köçdü. Yəni bütün hadisələri öz davranışı ilə əlaqələndirir və özünü mərkəzdə görür. Və burada başqasının baxış bucağını nəzərə ala bilməmək də var. Məsələn, uşaq telefonda danışanda şəkil çəkir və atasına deyir ki, ata bax, nə gözəl şəkil çəkmişəm. Halbuki atası o şəkli görmür, telefondadır. Yəni bu nə deməkdir? Uşaq fikirləşir ki, onun gördüyü hər şeyi başqaları da görür. Evet anneciğim. Anne senin gibi. Bu mərhələmizdə animizm də mövcuddur. Animizm dedikdə uşağın canlı ilə cansıza ayırt edə bilməməsidir. Məsələn, uşaq oyuncağının canlı olduğunu düşünə bilər və bu da tamamilə normaldır. Yaxud oyuncağından üzr istəyə bilər, onunla danışa bilər, ünsiyyət qura bilər. Bunlar hamısı normaldır və bu mərhələdə də olması mümkün olan xüsusiyyətlərdən biridir. Bebeğin adı ne? Bebek. Jülide olsun mu? Hayır olmasın. Onun adı Jülide. Hayır olmasın. Jülide bunun adı. Jülide olsun. Olmasın. Lan! Tamam o zaman iyi çalışın.